Bakıda uduşlu loteriya uğurlanıb. Lent Azın əldə etdiyi məlumata görə, hadisə paytaxtın Sabunçu rayonu Bakıxanov qəsəbəsində qeydə alınıb. Qəsəbənin Əliyev küçəsində naməlum şəxs Bakı şəhər sakini Nurəddin Vəliyevin əlindən 200 ədəd loteriyanı götürərək qaçıb. Zərər çəkən bu barədə polisə məlumat verib. Bildirilib ki, uğurlanan loteriyaların içərisində yüksək məbləğdə uduş olub. Faktla bağlı Sabunçu rayon polis idarəsində araşdırma aparılır.